Dəyərli izləyicilərim, hər vaxtınız xeyir olsun. Yeni təmirdən çıxan mənzilimiz satışa çıxıb. Mənzilimiz yerləşir Yeni Yasamalda 308 saylı məktəb və Almalı Uşaq Bağçasının yanında. Mənzillə sizləri mən tanış edim. Mənzilimizin qonaq otağı, mənzilimizin xol hissəsidir. Yerləşisi xoldur. Mənzilimizin qonaq otağı 18 mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşir. Bir otaqdan iki otağa düzəltmədir. 68 kvadratdır. Mənzilimizin mətbəx hissəsi balkona yığılıb. Qaz, su, işıq daimidir. Mənzilimizin istilik sistemi kombidir. Yeni təmirdən çıxıb, təmirdən sonra yaşayış olmayıb. Qeydiyyatda heç kim yoxdur. Kupçası var, dövlət ipotekasına yararlıdır. Keçid alaq mənzilimizin yataq otağına, qonaq otağını geniş planda göstərim sizlərə, dəyərli izləyicilərim. Mənzilimizin yataq otağını tanış edim sizlərə. Mənzilimizin yataq otağı. Mənzilimiz orta blokdur. Gün düşər mənzildir. Mənzilimizin önü açıqdır, dəyərli izləyicilərim. Videonun sonunda mənzilimizin qiymətini açıqlayacağam. Mənzilimizin giriş qapısı belə bir gözəl, geniş xol hissəsi var. Mənzilimizin sanitar qovşağı. Mənzilimizin istilik sistemi kombidir, dəyərli izləyicilərim. Mənzilimizin qonaq otağı, balkonda mətbəx, yataq otağı, sanitar qovşağı, mənzilimizin giriş qapısı. Dəyərli izləyicilər, 18 mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşir. Bir otaqdan iki otağa düzəlmə mənzildir, kupçalı mənzildir, yeni təmirdən çıxıb. Mənzilimizin start qiyməti 155 mindir. Real alıcılarımız olarsa endirim olacaq. Mənzilə baxış etmək istəsəniz, səhifədə nömrəmiz var, əlaqə saxlayıb gəlib baxa bilərsiniz.